Şəxsi nəqliyyat vasitələri istifadəçilərinin sayı getdikcə çoxaldığından bu bazarda baş verənlər daim diqqət mərkəzindədir. Ötən il pandemiyanın yayılması və sərt karantin rejiminin tətbiqi bu sektorun gəlirlərini əməlli başlı azaltdı. Hazırda sərt karantin məhdudiyyətlərinin tətbiq olunmaması bazarda müsbət dəyişikliklərin ola biləcəyi barədə gözləntilər yaradır. Lakin yanvar-fevral aylarında bu istiqamətdə kəskin dəyişiklik müşahidə olunmadı. Dünyanın avtomobil bazarında da bazar azalıb, kiçilib. Bu təbii ki pandemiya əlaqədar. Eyni zamanda onu qeyd eləmək lazımdır ki, dünyanın müxtəlif ölkələrində avtomobil istehsalı öz-özlüyündə azalıb. Misal üçün, Yaponiyada avtomobil zavodların seismik zonada yerləşməsi, bu zavodların yenidən sökülüb, başqa şəhərlərə köçürülməsi rekonstruksiyası ilə əlaqədardır. Avropa İttifaqı ölkələrində, böyük, iri avtomobil istehsalçıları ölkələrində pandemiya ilə əlaqədar olaraq zavodların bir müddət dayanması, çalışmaması da ümumi dünyada həm də konfortlu deməli standartlara cavab verən avtomobillərin qıtlığına səbəb olub. Nəzərə alsaq ki, qiymətlər sərt karantin dövrlərində xeyli ucuzlaşmışdı. Bazar öz fəaliyyətini əsasən onlayn platformalarda davam etdirirdi. İndi isə qiymətlərdə təqribən 5-10% artım var. Bugün faktiki avtomobil bazarlarında da alqı-satqı gedir. Bazarlara giriş-çıxış sərbəstdir. Belə olan halda avtomobillərə tələbat da artır. Hətta vaxtilə özlərinin belə avtomobili olmayan şəxslər indi avtomobil alveri ilə məşğul olurlar. Xaricdən gətirdikləri nəqliyyat vasitələrini satırlar. Yaxşı hal odur ki, Avropadan, Asiyadan, Amerikadan birbaşa avtomobil gətirən şəxslərin sayı çoxalır. Bildiyiniz kimi bu pandemiya, yəni hər bir sahədə öz təsirini göstərib, həmçində bizim avtomobil satışında öz təsirini göstərib, yəni mənfi cəhətdən. Yəni əvvəllər yəni alıcı qüvvəsi belə deyək, ay ərzində bir 90% 100% isə indi hal-hazırda 20-30% düşüb. Yəni alıcı qüvvəsi çox zəifləyib. Müşahidələrimiz də onu göstərdi ki, avtomobil almaq üçün salonlara üz tutanlar azlıq təşkil edir. Buna baxmayaraq onlar qiymətlərdən elə də narazı deyillər. Hazırda ikinci əl avtomobillərin alıq-satqısı ilə məşğul olan avtosalonların birindəyik. Yanımızdakı müştəriyə yaxınlaşaq. Hər vaxtınız xeyir. Necə avtomobil axtarırsınız? Ekonomik avtomobil axtarırıq, büdcəmizə uyğun. Baxırıq, inşallah taparıq. Qiymətlərdə fərq hiss olunurmu? Xeyr. Yəni əvvəl necə idisə, pandemiyadan öncə hal-hazırda da qiymətlər stabildir. Hazırda insanlar avtomobil alarkən ilk növbədə ekoloji təmiz avtomobillərlə maraqlanırlar. Məsələn, mühərrik həcmi 1500 kubmetr santimetrdən 3000 santimetrə qədər olan avtomobillərə üstünlük verirlər. Bir sözlə, ekoloji təmiz avtomobillər artıq Azərbaycanda bir trend olub. İnsanlar avtomobil alarkən ilk növbədə ekoloji təmiz avtomobillərlə maraqlanırlar. Elə bunu nəzərə alan ekspertlər hesab edir ki, yaxın vaxtlarda avtomobil sektorunda canlanma müşahidə olunacaq. Koronavirus pandemiyası Azərbaycanda avtomobil sektoruna öz mənfi təsirini göstərib. Pandemiyanın birinci dalğasından sonra bazarda müəyyən aktivlik müşahidə olundu. Lakin Azərbaycanın işğalçı Ermənistan üzərində şanlı qələbəsi ilə yekunlaşan döyüş əməliyyatları zamanı bazarda vəziyyət bir qədər dəyişdi. Bu ilin əvvəlindən bazarda müəyyən səngimə müşahidə olunsa da hazırda aktivlik davam edir. Xüsusən yay aylarına doğru bu aktivliyin artacağı istisna edilmir. Səbuhi Vaqifoğlu, İlxan Novruzov, İqtisadiyyat xəbərləri.